Güzel. Я с соседнего деревни. Как осахкал, приехал, договориться, да, если что-нибудь надо, беше лазым, да, апарает, ёкса ёк, блядь, деда, девин палтар, малтар. Siz Azerbaycan dilini bilirsiniz ya. Ha. Bunlar bilirler Azerbaycan dilini. Yok. Bu da bilir. Bu yok. Onlar da yok. İki gün bundan evvel siz buradan gedəndə biz size bütün şəraiti yarattık. Vaxt verdik ki öz əmlaklarınızı yığasınız, aparasınız. Onunla beraber size bir daha biz izah elədik ki, eğer kalmak istəyirsinizsə, kalın burada yaşayın. Azerbaycan Respublikasının vətəndaşlarının bütün hüquqları sizə də şamil olacaqdır. Siz burada bizim vətəndaşımız olarak yaşayacaqsınız. Siz bunu bəzi istəmədiniz və getdiniz və biz sizə kömək elədik bütün əmlaklarınızı yığmağa da, maşına da qoymağa bəzilərinin. Qadın vardı burada, kişi vardı, onlara da kömək elədik. Əmlaklarını qoyduq maşınlara, yola saldı getdik. Bununla bərabər o gün də biz sizə bu şərait yaratdıq və siz bunu müəyyən hissəsini götürdünüz, apardınız. Lakin indi biz bütün humanitar hüquq qaydalarına uyğun olaraq, bütün dünyada qəbul olmuş qaydalara uyğun olaraq bunu elədik. Heç bir vətəndaşınıza, burada yaşayan əhalinin heç birinə qarşı nə bir şiddət, nə bir təpki, nə bir təqlidci söz, heç bir şey deyilmədi. Düzdür? Düz. Hamısını hörmətlə biz yola saldıq, bütün qanunlara uyğun olaraq, yəni insanlıq xatirinə, azərbaycançılıq xatirinə biz öz dövlətimizin bütün qanunlarına riayət edirik, dünya qanunlarına riayət edirik. Asma huver özüm astamana. Karo camana üren tanı bemuzna. Üren spenavı manasta aparıldı. Bu oğlan? Bu oğlan qoyun quzularının hamısını aparıbdır. Yani biz ona kömək elədik. Bütün sürüsünü də oğlu ilə bir yerdə şərait yaratdıq. Hələ biz müşayiət elədik ki, keçisin o tərəfə öz kəndinə aparsın. Bu vam sazdariyə все возможности, правильно? Вы забрали свой скот и овец и увезли туда. Все это, которые вы сказали, я очень благодарен за этого, за этого. Rabbeyana beri salıyor.